Salam, hər vaxtınız xeyir olsun. Kəpəz televiziyasının efirində vətən naminə verilişinə baxırsınız, efirdə isə Nərgiz Əhməd qızıdır. Bu həftə yenə də şəhid ailələrinin və qazilərin qonağı olub reportajlar hazırladıq. Məqsəd isə igidlərimizi, qəhrəmanlarımızı siz izləyicilərə daha yaxından tanıtmaqdır. Bütün yüksəkliklərdən ucada dayanan bir zirvə var, şəhidlik zirvəsi. Hansı ki, bura hər insan qalxa bilməz. Ancaq layiq olanlar yetə bilərlər bu zirviyə. Onlar qanları ilə tarix yazanlardır. Əslən Kəlbəcərli olan, tək arzusu yurdunu görmək istəyən şəhidimiz Mikayılov Azər elə bu diləyinə görə hərbiçi olmağı seçmişdi. 22 il 8 ay mayor rütbəsində Ali Başkomandanın döyüş əmrini gözləyib və o an ötən ilin sentyabrında gəlib. Vəzifəsini layiqincə yerinə yetirib və Cəbrayıl bulağının üstündə minamyot atəşi nəticəsində şəhidliyə ucalıb. Azər birinci Füzuli bölgəsində döyüşdə oldu, ən birincisi. Döyüşə girəndə, ən birinci girişlərində 200 erməni məhv ediblər. Öz komandiri şəhid olub, bir günə ofiser yoldaşı şəhid olub, özü çıxarıb gətirib. Gətirib, onu təhvil verib, qayıdıb, bir də gedib. Çoxuşaqlı ailə olan Mikayılovlar ailəsində Azərin yeri başqa idi. Hər kəslə mehriban, valideynlərinə xüsusi qayğı göstərirdi igidimiz. Şəhidliyə ucalaraq, qanları ilə tarix yazanlar unudulmur. Azərin də bir istəyi o idi ki, Qarabağın azad olunması, həqiqətən elə o uşaqlıqdan belə deyək də o çətinlikləri görən bir insan kimi bu hərbi yolunu seçmişdi və onda bir qisas hissi yaranmışdı. Onun da böyük arzusu Qarabağın azad olunması idi. Düzdür, bugün düzdür bir hissəsinin torpaqların azad olunmasında özü də iştirak elədi. Amma təəssüflər ki, belə deyək, yarı yolda Allahın qisməti olmadı, şəhid oldu, qəhrəməncasına şəhid oldu. Amma bugün belə deyək, Qarabağımız azaddır. Bugün bütün şəhidlərimizin ruhları, həmçində mənim qardaşım Azərin ruhu şaddır. Özü getməsə də onun ruhu artıq Qarabağ torpaqlarında, bəlkə də belə deyək, zirvələrdə gəzir. İllər ötüb, qərinələr dolaşsa da, şəhidlər heç vaxt unudulmur. Həmişə minnətdarlıq hissi ilə yada salınır. Xatirələrinə dərin ehtiram bəslənilir. Bugün şəhid anası da başı dik dayanır. 8 övladı olan Gülgəz anamız deyir ki, 10 barmağımız var, hansını kəssən ağrıdar. Azərin ölümü mənə çətin gəlsə də, yurt həsrətinə son qoyduğu üçün onunla fəxr edirəm. Mənim üçün çox ağır itkidir Azərin getməsi. Elə yurt həsrətinin həmişə ürəyi döyünübdür, həmişə. Elə deyib ki, mən işğal olan torpaqları azad eləyəcəm. Onu da elədi, qəhrəmancasına elədi, şəhid oldu, amma özü görmədi. Görmədisə də elə bizim də ürəyimiz yurt həsrəti ilə döyünür. Şəhid valideynlərində xüsusi güc olur. Onlar mətin dayanmağı bacararaq, hər şey yurdumuz üçündür, vətən sağ olsun deyirlər. Ürəyi Kəlbəcər üçün döyünən bu ailənin qonağı olmaq, əzəli torpağımız haqqında mülahizə eləmək çox gözəldir. Azərbaycan xalqı Qarabağı yenidən dirçəldəcək və Ali Başkomandanımızın dediyi biz birlikdə güclüyü ifadəsini əyani şəkildə bütün dünyaya sübut etdi. Bizim qəhrəmanlar getdi, torpaq uğrunda şəhid olsa da, prezident onların qanını yerdə qoymadı, hesabını aldı. Yəni Kəlbəcər də gözəl bir zona idi, yəni indi ermənilər oradakı yaşayışı dağıdıbsa da, Azərbaycan xalqı hamı bütün kömək eləyəcək, dövlət də kömək eləyəcək, millət həmən əvvəlki şəraiti yenə quracaqlar, xoşbəxt yaşayacaqlar. Amma Kəlbəcərin, yəni xanım, altı üstü bütün Kəlbəcər sərvətdir. Goranboy rayonunda məskunlaşan ailənin qonağı olanda öyrəndik ki, bu nəsil 30 il ərzində doğma Qarabağ torpağına neçə-neçə canlar qurban veriblər. Son şəhid isə Mikayılov Azər olur. O igid ki, özündən əvvəl tökülən bütün qanların qisasını alaraq ən ali zirviyə ucalır. Kəlbəcərdən çıxanda elə 93-də çıxdıqda bir çıxan vaxtı qardaşım oğlum, Azər Asimdi. Laçın rayonunda vurdular. Gəldik, qaşqın gələndən sonra da Füzuli rayonunda bacım oğlum vurdular.
Onun da adı Mazahir idi. Bir de bacımın yeznəsini yenə vurdular. O da Laçından vurdu, şəhid oldu. Yəni onların qisasında mənim oğlum elə həmişə istəyirdi ki, onların qisasını ala. Düzdür, qisasını aldı, qəhrəmancasına çox saylı. Erməni də qırdı, neçə tanklarını da vurdu. Amma yəni özü görmədi də, torpağı işğaldan azad elədi, amma özü görmədi. 13 yaşında məcburi şəkildə Kəlbəcəri tərk edən şəhidimiz bugün oranın azadlığını görməsə də, oğlu Musa və qızı Nuray qalib xalqın nümayəndələri olaraq fəxirlə, qürurla o torpaqlara qayıdacaqlar. Şəhidimiz ölümündən sonra Qarabağ ordeni, Füzulinin azad olunmasına görə vətən uğrunda medallarına layiq görülüb. Nərgiz Əhməd qızı, Ramil İmranoğlu, Göranboy. Elçin Dostuyev, orta məktəbi bitirib həqiqi hərbi xidmətə yollanan igidimiz. Şəhid ailəsini ziyarətimiz qəhrəmanımızın doğum gününə təsadüf etdi. Ömrünün 19-cu ilində dünyadan köçən şəhidimizin onsuz keçən ilk doğum günü. Bu dəfə yolumuz Samuğun Köbər kəndinədir. Mən ilk dəfədir burada tanımadığım bir ailənin qonağı oluram, amma sanki illərdir tanıyıram. Çünki onlar vətən yoluna oğul qurban veriblər. Yazıram, yazdığımı səsləndirirəm. Ekran qarşısında əyləşib izləyirsiniz. Amma gördüklərimi, yaşadıqlarımı nə dərəcədə sizlərə çatdırıram, onu bilmirəm. Sözlərlə ifadə eləmək çətindir şəhidlik kəlamını. Çünki o ən ali zirvədir. Çünki şəhidlik vətəni hər şeydən üstün tutmaqdır. Dostuyevlər ailəsi də vətənpərvər oğul böyüdüb, övladdan vətənə pay verənlərdəndir. Həmişə deyirdi ki, ata, torpağımızı alıb gələcəm, qələbə çalacaq. Həmişə deyirdi, nətər də vəziyyət, deyirdi ata, rəlliyirik, rəlliyirik, erməniləri qırırıq. Həmişə deyərdi arxayın oldu, o biri Ercan qardaşından narahat idi, zəng eləyirmi, ondan çox narahat idi, bu ondan, o bundan. Oğul itirən valideyn, əgər mövzu vətəndirsə, onda axan sular dayanar, deyir. Oğul itirməsinə baxmayaraq, şəhid atası 10 noyabrda yaşadığı sevinci bizlərlə bölüşür. Çünki həmin gün nəinki elçinin, 30 ildir can verdiyimiz bütün qanların qisası alındı. 10 noyabrda o hissləri keçirdim ki, şükür torpaqlarımız alındı, azad olundu. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, prezidentimizin Allah ömrünü uzun eləsin. Mən elə bilirəm ki, şəhidlər ölmür, yaşayır. Prostu gözümüzə görünmür. Allah hamısına rəhmət eləsin. Evin son 5-i övladı olan Elçindən 10 yaş böyük bacısı var, hansı ki ona anası qədər qayğı göstərib. Deyir sanki, qardaşım illər sonra vətənə görə dünyaya gəlmişdi. Böyütdük və torpağa qurban verdik. Vətən sağ olsun. Elçin körpəliyindən də çox gözəl, çox ağıllı, qorxmaz, vətənpərvər. Çox vətənpərvər uşaq idi. Əskəriyə bugün Elçinin doğum günüdür, fevralın 8-i. Özü burada yoxdur. Birinci ad günüdür ki, bizsiz qeyd edir. O bizsiz, biz onsuz. Biz Elçinlə qürur duyuruq, fəxr edirik. Elçin kimi qardaşımız var. Şəhidimizin döyüş yoldaşı ilə də söhbət etdik. Onun necə cəsur, necə igid olduğunu eşitdik ondan. Deyir, şəhidlik elə zirvədir ki, ora ancaq ən yaxşılar, layiq olanlar yetir. Biz döyüşdə Füzulidən bir yerdə girdik və bir yerdə döyüşdük və o şəhid oldu. Yəni, biz inanmırdıq o şəhid olacaq. Ondan qabaqda, müharibədən qabaq bir yerdə olmuşuq, bir ay, bir yatıq, bir durmuşuq, bir yemişik. O şəhid olandan sonra heç bilmədik nətər oldu. İnanmadıq, getdik, baxdıq, sonra da inandıq. O şəhid oldu və o geriyə göndərdik və biz döyüşdük. Və biz də onun qisasını aldıq. Dostuyevlər ailəsi haqlı olaraq qəhrəman oğulları ilə fəxr edirlər. Axı onların son beşikləri Füzulinin azad olunmasına qanı ilə, canı ilə töhfə verib. Mən qardaşımdan fəxr edirəm, qürur duyuram. Qardaşım hər zaman deyirdi ki, mən gedib torpaqlar alıb, özümdə şəhid olacaq.
anamı şəhid anası, atamı şəhid atası edəcəm. Dediyi kimi də etdi. Elçin Dostoyev ölümündən sonra Füzulinin azad olunmasına görə vətən uğrunda medalları ilə təltif olunub. Elçin şəhid olmaqla ona verilən ömür payını gələcək nəsillərin xoşbəxtliyinə bağışladı. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Samux. Növbəti sujetimizin qəhrəmanı iki bacının bir qardaşı, mühafizə xidmətində çalışan iqidimiz haqqındadır. Şəhid Səxavətin ailəsinin qonağı olub reportaj hazırlamışıq. Gəlin izləyək. Tarix yazan Səxavət Həsənov tək ailənin yox, bütün nəslin tək oğluydu. Subay olan iqidimiz toy paltarı geyinməmiş mənfur ermənilərin atəşinə məruz qaldı. İki bacısı ailə qurandan, çox sevdiyi nənəsi isə öləndən sonra anası ilə tək qalırdı. Mühafizə xidmətində çalışan şəhidimiz elə işlədiyi kollektiv arasında da xüsusi hörmət olunan, məsləhətinə ehtiyac duyulan insanlardan biri idi. Anası ilə tək yaşadığı üçün bir-birlərinə xüsusi bağlıydılar. Anamız deyir ki, oğlum gəlməsə yata bilməzdim, gərək qapısını özüm açardım. İndi gözümə yuxu getmir. Təsəllim isə oğlumun qanının yerdə qalmamasıdır. Mühafizə düşdürdü, deyirdim, amma haçar var. Gec olanda deyirdi ki, yatda, niyə gecəsən, hər dəfə zəng edirdim, saat 3 demirdim, 4 demirdim, deyirdim, amma yatmısan, deyirdim, yox, səsini eşitmək istəyirəm. Ailə ilə söhbət əsnasında öyrəndik ki, şəhidimizin əmisi Rafail Həsənov 1-ci Qarabağ müharibəsində şəhid olub. Elə həmin ildə, 1994-cü ildə Səxavət dünyaya gəlir. Hər kəs onu əmisinin yerinə göndərilən bir mələk hesab edirlər. Kim bilərdi ki, bir gün Səxavət də şəhid əmisi kimi ən ali zirviyə ucalacaq. Səxavət elə bir oğluydu ki, biz ondan qürur duyuruq. Əmisinə oxşarı var. Əmisi də 94-cü ildə şəhid oldu. Devlətini sevən, millətini sevən, vətənpərvər elə bir oğluydu. O bizim fəxrimiz idi. Şəhidliyə elə bir zirvədir ki, o şəhidliyə ucaldı. Şəhadətə yetdi. Bugün Səxavətin dostları onlara əmanət etdiyi anasını tək qoymurlar. Hər zaman maraqlanıb, hal-əhval tutaraq əllərindən gələni edirlər. Şəhidimizin ən yaxın dostu deyir ki, cəbhəyə gedəndə mənə zəng elədi və birdən şəhid olsam, sevərək aldığım maşını satın, banka olan kredit borcumu ödüyün, dedi. Bugün o şəhid oldu. Dövlətimiz iqidimizin bütün bank borclarını bağladı. Sevdiyi avtomobili xatirə olaraq saxlanılır. Dostları deyir ki, heç ödənməsə belə biz o avtomobilin satılmasına icazə verməzdik. Budur Azərbaycan xalqının həmrəyliyi. Səxavətlə biz 11 illik sinif yoldaşı olmuşuq, həmçinin 20 illik dostuq. Yəni Səxavət həqiqətən də dostlarının içində də, ailəsinin içində də çox səxavətli bir dost idi. Allah rəhmət eləsin. Qələbə xəbəri gələndə yəni hamımız çox sevinmişdik. Allah rəhmət eləsin Səxavətə. Səxavətin ən böyük arzularından biri azad olunan torpaqlara bayraq sancmaq idi. O bu arzusuna yetir. Ürəyinin üzərində gəzdirdiyi üç rəhli hilalımızı azad olunan torpaqlarımızda dalğalandırmaq ona qismət olur. Bizim bir qazi dostumuz danışmışdı, Samit Hacıyev. O da bildirmişdi və bizdə olan məlumatlara görə Qubadlıda gedən döyüşlərdə artıq Qubadını ələ keçirdikdən sonra orada olan hansısa bir en nömrəli məktəb Səxavət şəxsən özü deyir ki, mən çıxıb bayrağı dəyişmək istəyirəm. Çıxır ora, qürurla, həm də güclü, belə deyimsə, aktiv uşaq idi. Çıxır ora, şərəfsizlərin bayrağını yerə atır və sinəsindən, ürək tərəfindən çıxardır bayrağı, asır ora və gülərüz, deyir ki, Qubadlı bizimdir. Şəhidimizdən geriyə nakam məhəbbət qaldı.
O ailə qurmamış, Laçının Güləbirt kəndində gedən döyüşlərdə şəhidliyə ucalır. Ölümündən sonra Qubadlı, Laçın, Cəbrayılın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Gəncə. Hərbiçi olan Muxtarov İlqar 1-ci Qarabağ müharibəsində 4 il cəbhədə igidlik göstərib. Övladları da ona baxıb ilham alaraq hərbiçi olmağı seçiblər. Kiçik oğlu Sərxan isə vətən müharibəsində igidlik göstərərək ən ali zirviyə ucalıb. Əlavə xoşbəxtəm ki, bu torpaqlara ilk öz şəxsi maşını ilə daxil olan hərbiçilərdən biri mənə. Bir dənə salamat ev yoxdur. Cənab Ali Başkomandan düzdür. Onlar burada ancaq gəlir güdürdülər. İnşallah Ali Başkomandan rəhbərliyi altında buralarda hər bir tərəfdə lalə atacaq. Muxtarov Sərxan uşaqlıq istəyini həvəslə reallaşdıran peşəkar hərbiçi idi. O tabeliyində olan bütün əskərlərin qayğısına qalar, əlindən gələni edərdi. Aprel döyüşləri, Tovuz hadisələrinin iştirakçısı olan Sərxan, 10 noyabr qələbəsinin də səbəbkarlarından olub, qələbə xəbərini özü atasına məruz edib. Qalib xalqın nümayəndəsi olan iqidimiz Qubadlıda olanda əskərlərinə su gətirmək üçün gölə yollanır. Elə həmin vaxtda düşmənin bastırdığı minanın partlaması onun ən uca məqama yetməsinə səbəb olur. Tabor komandir olan oğlum Sərxan Muxtarov ayın 10 noyabrda gecə saat 1-3 radələr olardı. Zəng elədi ki, ata, gözün aydın müharibə qutardı. Aradan bir neçə müddət keçdi, bir də gördüm gecədir gəlib. Söldə mən zəng elədi ki, ata bir sürə çıxacaq. Mən qapının ağzına çölə çıxdım, gördüm ki, aralda durub, yolun o yüzündə, o tərəfində durub, ma raport verir ki, ata. Siz ala bilmədiyiniz torpaqları 30 ildən sonra biz geri qaytardıq. Mən fəxr edirəm ki, mən bu vətənə qulluq edirəm. Muxtarov Sərxan hərbiçi olmağa uşaqlıqdan meyilli idi. Qardaşı ilə birlikdə ən gözəl peşəni seçdiklərinə inanırdılar. Döyüş vaxtlarda, ondan əvvəlki vaxtlarda tez-tez əlaqə saxlayırdıq. Həmişə deyirdi ki, hər şey yaxşıdır, qaydasındadır, heç mən sarıdan narahat olmayın. Müsbət əhval ruhiyyə ilə danışırdıq, əlaqə saxlayırdıq. İlk vaxtlardan da xidmətə həvəsi əvvəllərdən lap kiçik vaxtlarından xidmətə həvəsi olmuşdu. Daim irəlidə olmağa can atırdı, öncəliklərdə olmağa can atırdı. Döyüşün qızğın vaxtlarında da bütün cəbhələrdə iştirak edib, igid, mərd, cəsur döyüşçü olub. Şəhidimizin ibtidai sinif müəllimi elə öz anası olub. Çimnaz xanım deyir ki, necə gözəl övlad idisa, elə də şagird idi. İlk dəfə məktəbə gələndə ona əlindən tutub yazı yazdıranda ana vətən sözlərini çox gözəl ruh yüksəkliyi ilə yazırdı, oxuyurdu. Hələ də yadımdadır. Atası müharibədə idi. Oradan bir kitab gətirmişdi. Abdullah Qurbaninin Anam Rovdan Gəlirəm adlı şeirlər kitabı idi. Onu bir nəfəsə əzbərlədi. Şair Sucayətin yubileyi keçirilirdi Gəncədə. Onda da balacaydı, hardasa da 5 yaş var idi. Ağzımdan götürüb əzbərləmişdi şeiri. Getdi orada o şeiri deyəndə, inanırsan, bütün salon ayağa qalxdı. Salon uğuldadı onun şeir deməyinə. Şəhidimizin özündən sonra geriyə dünyalar gözəli bir qız övladı qalıb. Nənəsinin adını daşıyan bu şirin bala da eynən atası kimi yurduna bağlıdır. Çünki Sərxan hər dəfə övladı ilə zaman keçirəndə ona hər şey vətən üçündür şüarını əzbərlədər və vətənpərvər ruhda böyüməsi üçün əlindən gələni edərdi. Şam zimdir. Hey, şam zimdir. Bahtım bizimdir.
Çok güzel aile partisiydi. Mən ən xoşbəxt günlərimi yoldaşımla yaşadım. Biz onunla çox bölgələrdə olduq, çox bölgələrdə çox insanlarla tanıdıq. İndi də yaz yerinə hər bölgələrdən, həm hərbiçilər, həm biz qaldığımız yerlərdən o qədər insanlar axışır. Bir insanla, gələn insanların heç biri deyə bilməz onun haqqında mənfi bir xüsusiyyət. Təkcə biz ailəsinə yox, mənim yoldaşım kimə nə köməkliyi deyə bilərsə, heç vaxt ondan çəkinməzdi. Şəhidlərimiz öz ölümləri ilə ölümsüzlüyə ucalırlar. Nərgiz Əhməd qızı, Ramil İmranoğlu, Gəncə. Qarabağın əzəli sahiblərinə qayıtmasında qazilərimizin də ən az şəhidlərimiz qədər əziyyəti var. Tək fərq onların canlarından yox, sağlamlıqlarından keçməsidir. Xan Əliyev Tural 2010-cu ildə Azərbaycan Silahlı Qüvvələrində xidmət etməyə başlayır. Fəaliyyəti dövründə hər zaman Ali Baş Komandanın döyüş əmrini gözləyib. Bircə Qarabağ alınsın deyə dua edərdi hər zaman. Deyir, bugün arzuları Çin olub. Əzəli torpaqlarımızı azad görürəm və gurur duyuram ki, bu qələbədə mənim də payım var. Tural müharibənin ilk günü Murovdağ uğrunda gedən döyüşlərdə yaralanıb və saatlarla yaralı vəziyyətdə qalıb. Orada yer dəyişmə olur da, yerini düşmən səni bir yerdə görməsin. Yəni, istədim yerimi dəyişəm, başqa bir yerə keçəm. Silah əlimə götürdüm ki, elə qalxım, yerimi dəyişəm, elə qalxım vaxtı məni vurdular. Vuranda, bəlkə də mən orada bir saniyə, iki saniyə bir söhbət oldu, mənə snayper vurdu. Yəni, mən oradan bir-iki saniyə geri qalsaydım, bəlkə də o mənim başıma nişan almışdı. Çünki düşmən bizdə ancaq əsir götürməkdən ötərə qıçadan vurub yaralayırdılar. Yəni, ölümünə vuranda ancaq snayper ancaq başına həsindən vururdu. Çünki mən yaralananda mən yıxıldım yerə, mən cəhd göstərdim ki, qalxam, biraz qabağa gedəm, gördüm, yox, qalxamıram, yəni hərəkət yoxdur ki, bədənimdə. Əlimi yerə qoyub qalxanda gördüm, mənim sağ tərəfimdə də mina var yerdə, harisə minadan da bir 10-15 santı qırağa düşmüşdüm. İndi orada da Allah saxlamışdı ki, minanın üstünə düşməmişdim. Əlverişsiz mövqədə qaldığı üçün təxliyəsi xeyli vaxt alıb. Hətta dağ yolu ilə əskərlərin köməyi ilə çıxanda yenə də ermənilərin atəşinə məruz qalıblar. Xan Əliyev döyüş yoldaşlarına məni qoyub gedin, birdən sizə də mənə görə nəsə olar deməsinə baxmayaraq, Azərbaycan əskərinin birliyi burada bir daha özünü göstərib. Qazimiz deyir ki, həkimlərimiz də, mülki cəmaat da ən az əskərlərimiz qədər birlik nümayiş etdiriblər. Sağ olsunlar, yəni həkimlərimiz də yəni, yaxşı dəstək göstərdilər, yaxşı əməliyyat elədilər, həkim heyəti, məsələn, sonra da tibb bacıları çox yaxşı yəni, adama münasibət göstərdilər. Hətta, məsələn, mülki cəmaatlar gəlib gedirlər ki, bizim yanımızda, onlar bizə hər şeydə, yəni qoymurlarsa, nədənsə çətinliyimiz olsun. Yəni, mülki cəmaatımız da sağ olsun, yaxşı dəstək oldu. Yəni, demək olar, hər şeyimizi gətirdilər, yeməyimizi gətirdilər, pal-paltar gətirdilər, nə bilim, belə də, yəni, mülki cəmat da öz dəstəyindən qalmırdı. Allahın da olsun, elə adam var idi ki, bir kilo konfet alıb gəldi ki, mənim gücüm buna çatır, adama bir-bir də paylayırdı o konfeti. Yəni, o konfetin mahiyyəti işinə deyil, amma biz seyirdik ki, yəni, cəmat bizi itirmir də, yəni, yaddan çıxartmırdı, hə, gücümüz ayrıca birliyimizdədir, sağ olsunlar. İgid oğul dünyaya gətirən anamız deyir ki, ən sevindiyi an 10 noyabr tarixidir. O ki, qələbə xəbərini eşidib, bilib ki, şəhidlərimizin və Turalın timsalında bütün qazilərimizin qanı yerdə qalmadı. Qələbə xəbərini eşitdik ki, qələbə çaldıq, artıq müharibə dayanıb, hamı nə təri sevindi, nə təri, hamı bir-birinə göz aydınlığı verir, hamımız gecə də olsa zəhvuru, hamımıza göz aydınlığı verir, çox şükür müharibə dayandı. Sonra indi eşidirik ki, nə qədər məsələn şəhidlərimiz, qazilərimiz, Allah şəhidlərimizə rəhmət eləsin, ailələrinə Allah səbir versin, nə deyə bilərik? Yaralı balalarımıza da, qazilərimizə Allah kömək olsun, şəfa versin. Belə, Allah dövlətimizdən də razı olsun, prezidentimizdir, onun yoldaşı Mehriban xanımdır. Yəni, orduya qarşı, əskərlərə qarşı çox onlar da diqqətlidirlər. Xan Əliyev Turalın iki oğul övladı var. Atalar qız uşaqlarını hər zaman çox istəsə də dəyişilməz reallıqdır ki, yanında oğul görmək istəyərlər. Qazimiz də oğullarının özü kimi vətənpərvər böyüməsi üçün əlindən gələni edir. Elə iki gülbala da ataları ilə fəxr edirlər. Biz
Qarabağ alınanına çox sevindik. Şəhidlərimizin qanı yerdə qalmadı, mənim atamın da qanı yerdə qalmadı. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Mən atamla fəxr edirəm. Atam Qarabağ aldı, Qarabağ bizimdir, mən atamla fəxr edirəm. Xanəliyev Tural Ali Başkomandan tərəfindən döyüşdə fərqlənməyə və Kəlbəcərin azad olunmasına görə medallarına layiq görülüb. Nərgiz Əhməd qızı, Ramil İmranoğlu, Gəncə. Vətən müharibəsi başlayanda o da silaha sarılaraq cəbhəyə yollandı. Anadan olduğu kənddə isə yaralandı. Gəlin qazimizi daha yaxından tanıyaq. Rauf Şahməmmədov Füzuli rayonunun İşıqlı kəndində anadan olub. Kiçik yaşlarında olanda ermənilər bu kəndi işğal edirlər. Bu Raufun həyatında silinməz iz buraxır və doğma atababa yurdunu, eləcə də işğal edilən bütün torpaqlarımızı azad etmək istəyi onu rahat buraxmır. Elə ordu sıralarında 8 il müddətdən artıq hərbi qulluqçu çavuş kimi qalması da bununla bağlıdır. Aprel döyüşlərinə qəhrəmanlıq, igidlik göstərir. Onun bu şücayəti dövlət tərəfindən medal və fəxri fərmanlarla mükafatlandırılır. Ordudan təxris olunsa da, başlayan vətən müharibəsi Raufun könüllü olaraq ordu sıralarına qayıtmasını qaçılmaz edir. Mən özüm texnikam, beyin peşkəm. Ön xəttə getdik, gecə girdik döyüşə, saat 2-3-ə işləmişdi. Biz çatdıq, çatan kimi biz girdik döyüşə. Döyüşə girdik, bir gecənin içində 3 dənə post aldıq. 16 nəfər. Biz könüllü getmişik. Oradakı o can fəşanlığı, orada olan nə bilim, o insanları görəydiniz. Azərbaycanda bu müddətdə, bu 44 gün müddətində valla çox, həddindən artıq çox hamı bildi ki, necə bir-birinin dayağında durdular. Mən yoldaşlarımı qutardım, xilas elədim, qırağa qoydum. Təkrar qayıdıb öz maşınıma minəndə gəldi maşınla çeyin səsin. Tuta bilmədim də. Ona görə mərmi gəldi, düşdü metrə yarımı, məni vurdu maşına. Xocavənd və Füzuli istiqamətindəki döyüşlərdə yenə də qəhrəmanlıq göstərir. Onun üçün doğma olan Şıxlı kəndi uğrunda gedən döyüşlərdə isə şücaət göstərir və kəndin işğaldan azad edilməsinə nail olunsa da ağır yaralanır. Düşmən mərmisinin partlaması nəticəsində 21 qəlpə yarası alır. Bugün Şahməmmədovlar ailəsi iki qat sevinclidir. Çünki onlar qalib ölkənin vətəndaşı olmaqla yanaşı, işğalda olan dədə-baba torpaqları ailənin böyük oğlu kimi igidlik göstərənlərin sayəsində azad edilib. Şəhidlərimiz Allah rəhmət eləsin, qalınlara can sağlığı özünə minir. Yəni, bu elə bir hissi ki, mən onu belə dildə canlandıra bilmirəm. Deyəcəksə, yəni bunlar orada olanda bizim heç nədə olmasa ürəyimiz rahat idi ki, yəni vətən uğrunda döyüşürlər. Belə nə deyim, Allah hamısının köməyi olsun, yəni hamısı bizim fəxrimizdir. Bugün intiqam alınıb, qisas qiyamətə qalmayıb. Güclü ordu, vətənpərvər oğullar torpaq həsrətinə son qoyublar. Vətən müharibəsində qazanılan qələbə ilə bütün dünyaya Azərbaycan xalqının qəhrəmanlığı və mübarizliyi nümayiş olundu. Elnur Vahidoğlu, Kamran Laiçadə, Gəncə. 44 günlük vətən müharibəsində əskərə məktub layihəsi çərçivəsində şagirdin əskərə yazdığı məktub özünə qayıtdı. Həmin əskər gəlib şagirdlə görüşdü. Vətən müharibəsi iştirakçısı Məmməd Tağı Kərimov döyüşlər zamanı oxuyub ruhlandığı məktubu yazan şagirdin ardınca Gəncə şəhər 25 saylı tam orta məktəbə yollanıb. Təhsil ocağında şagird müəllim heyəti qəhrəmanı böyük sevinclə qarşılayıb. Hərbçi məktubun sahibi, 3-cü sinif şagirdi Eyyub Əliyevin oxuduğu sinifə daxil olaraq, ona döyüş zamanı bu məktubu göndərib dəstək olduğu üçün təşəkkürünü çatdırıb. O məktub gəldi ki, dedilər ki, sizə məktublar var. O məktubu oxuyanda belə bir 5-6 nəfər idik, kövrəldik. Göz yaşlarımız o məktubun üstünə düşdü. Özümə söz verdim ki, sağ qalsam inşallah, o məktubun yəsini təpəzəm, apab özünə qismət edəcəm. Ev postaydıq, Kəlbəcərdəydik, komandir gəldi ki, nə olub, nə olub, siz niyə belə üzüldünüz? Dedim komandir, Gəncədə yəni üçün sizə bir uşaq var, Eyyubdur. Bizə məktub yazıqdı, bu məktubu da oxuduq. Sevincimiz həddindən yoxdur ki, üçün sinif uşağı bizim dalımızda, arxamızda duranlardır.
Məktəbli Eyyub Əliyev isə əskərə məktub yazmağı özünə borç bildiyini və həbsimizlə görüşdüyü üçün çox sevindiyini deyib. Mən çox sevindim ki, həm əskər gəldi, həm də məktub göndərmişdim. Həm də çox təşəkkür edirəm ki, əskərlərimizə torpaqlarımızı işğaldan azad ediblər. İndi mən yəni çox sevinirəm ki, həm Qarabağ aldığımız üçün, həm də əskərlərimizi gördüyümüz üçün, həm də şəhidlərimizi də Allah rəhmət eləsin, həm də onların üzünü görmək istəyərdim. Amma bir cədən şəkillər var. Adam yəni şəkil görəndə ürək istəyir ki, həqiqi özünü görsün. Eyyubun yazdığı məktub hərçimizi nə qədər sevindiribsə, vətən müharibəsinin iştirakçısı ilə görüş də bir o qədər müəllim və şagirdlərin ürəyincə olub. Onlar döyüşçülərimizin igidliklərindən söz açıblar, ordumuzla qürur duyduqlarını ifadə ediblər. Vurğulanıb ki, məhz cəsur əskərlərimiz sayəsində bu gün dədə-baba torpaqlarımız düşmən tapdağından azad olunub. Mən sevinç hissi keçirdim. Mən şagirdimlə də fəxr etdim. Mən Azərbaycan əskəri ilə də fəxr edirəm. Möhtərəm prezidentimiz cənab İlham Əliyevin şücaəti sayəsində, müdrik siyasəti sayəsində, Azərbaycan ordusunun qüdrəti sayəsində bugün biz azadıq, bugün biz alınaçıqıq, bugün Qarabağ azaddır, Qarabağ bizimdir. Mən fəxr edirəm. Çox sağ olsun əskər qardaşımız. Allah qorusun. Allah Azərbaycan əskərini qorusun. Prezidentimizi qorusun. Var olsun Azərbaycan. Sinif yoldaşımdan fəxr edirəm ki, o əskərlərdən yəni, utanmayıb onlara məktub göndəribdir və onlarla danışa da bilir. Mən şəhidlərimizə rəhmət, qazilərimizə şəfa, digərlərinə isə can sağlığı arzu edirəm. Mən onlarla fəxr edirəm ki, onlar 44 günlük müharibədə bizim üçün, yəni bizim uğrumuzda torpaqları azad etmişdir. Mən həm əskərlərimizlə, həm də prezidentimizlə fəxr edirəm. Mən əskərlərimizlə fəxr edirəm ki, onlar bizim torpaqlarımızı işğaldan azad etmişdilər. Mən əskərlərimizlə döyüşə getmək istəyərdim. Mən bilirdim ki, mənim yaşım çatmır, böyüyəndə gedərdim. Biz gedib bir rayonlarımızda gəzmək istəyərdik. Əskərlərimiz qoymur, çünki bizi fikirləşirlər. Orada minaları təmizləməlidirlər. Əgər biz minaları təmizlənməmiş ora gedə bilsək, partlaya bilər. Ona görə ermənilər bizə yenə cəhd edib hücum eləsələr, biz həmənki şəkildə ermənilərə gününü göstərəcəyik. Mən əskərlərimizlə fəxr eləyirəm. Onlara uzun ömür can sağlığı arzu edirəm və onlar olmasaydı biz indi bu torpaqlarda yaşaya bilməzdik. Yeniyetmələrin vətənpərvərlik ruhunun formalaşması baxımından böyük əhəmiyyət daşıyan əskərə məktub layihəsi asan könüllülərinin təşəbbüsü ilə yaradılıb və 2016-cı il aprel döyüşlərindən bəri həyata keçirilir. Orxan Cəfərzadə, İlçin Rəhimoğlu, Gəncə. Bugünlük, bu həftəlik sizə təqdim edəcəklərimiz bunlardan ibarət idi. Gələn həftənin bazar günü yenə də eyni vaxtda, eyni saatda Kəpəz televiziyasının efirində Vətən Naminə proqramını izləməyi unutmayın. İzləyin ki, igidlərimizi daha yaxından tanıyasınız. Çünki onlar qanları ilə tarix yazıb ən ali zirviyə ucaldılar. Allahdan bütün şəhidlərimizə rəhmət, qazilərimizə isə şəfa diləyirik. Və sonda qeyd etmək istəyərdik ki, əgər siz də bizimlə əlaqə saxlamaq istəyirsinizsə, 055-225-96-60 saylı WhatsApp nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdarıq. Salamat qalın.